Esselamu ala men beka aleyhi ehlül cennet. Bir salam İmam Hüseyin'in ziyaretindedir. Salam olsun o kese ki onun için cennet ehli ağladı. Deyirlər, bunun mənası bir üstündədir. Mənası budur ki, yəni ona ağlayanlar cənnət əhlidir. Yəni cənnət əhli onu ağlayar. Yəni onun yanğısı, kürəkdə yanğı var onunla bağlı. O yanğı cənnət nemətinə çevirirlər. Cənnət neməti olar. Yəfrahunə li fərahina və yəhzənunə li huznina. Tərəfdarlarımız deyir o kəslərdir ki, bizim şad günümüzdə şad olarlar, qəmli günümüzdə qəmli olarlar. Mən bu öz sözüm deyil, bir alimin sözüdür. Ondan eşidib öyrənmişəm bunu və ağlıma da batır. Çox da yaxşı sözdür. O deyir ki, şaddanmaq məqamı hüzün məqamından üstündür. Deyirlər, niyə? Deyir, ona görə ki, hüzündə məzlumiyyət sənə kömək eləyir. Axı bu qədər məzlumiyyət, qətil, bu qədər haqsızlıq, Kərbəlada körpə uşaqlara zülüm bütün. Bunlar səndə təbii olaraq hüzün yaradır. Amma fərəh üçün gərək özündə mərifət olsun ki, sevinəsən ki, bugün sən dünyaya gəlib. Burada köməkçi vasitə yoxdur.